Qan təzyiqi yemək yeyərkən, bədən mövqeyini dəyişərkən, həmçinin uzun müddət ayaq üstə dayandıqdan sonra kəskin şəkildə azalа bilər. Bu barədə Rusiyalı kardioloq Olga Bakeriya danışıb. Bədənin vəziyyətinin dəyişməsi nəticəsində qan təzyiqinin kəskin azalması ortostatik hipotensiya adlanır. Adətən fiziki fəaliyyətə uyğunlaşmayan, çox hərəkət etməyən yaşlı və gənclərdə müşahidə olunur. Yeməkdən sonra ən çox ilkin qan təzyiqi yüksək olan və avtonom sinir sisteminin xəstəlikləri olan pa lentlərdə düşür. Az karbohidratlı yeməklər yemək, bol su içmək və alkoqoldan qaçmaq adətən problemi həll edir deyə mütəxəssis qeyd edib. Kardiyoloq qan təzyiqinin kəskin düşməsinin digər səbəbi kimi uzun müddət ayaq üstə durmağı göstərib. Bu tip hipotensiya nevrogen adlanır. Adətən uşaqlarda və gənclərdə olur. Bəzi hallarda aşağı təzyiq problemi beyin və ürək arasında əlaqənin pozulması səbəbindən də baş verir.